işləmirəm də nə. Elə maddi təminatım yoxdur. İştirak edəcəm necə? Mən medisina işçisiyəm özüm. Bu baxımdan belə iştirak edəcəm də orada. Yəni yazılmışıq da işdən belə iştirak edəcəyik. Bir bəz baxımdan, hə, bəz baxımdan yox. Yox ona görə ki bu gündəyi, hə, ona görə ki bəlkə inkişaf elədi. Millət batır da və iş yox. Özüm telefon tükəndə işləyirəm, iş yox. İnsanlarda pul yox. Bizdə ötürün çox önəmlidir. Allaha şükür uşaqlarımıza da demişik, alacaq, Allah qoysa, özləri alacaq. Bunun qızı elə icrazatda işləyir, bu illə olacaq. Nə olacaq? Başı bizim idarə də bir yerdə iştirak eləyəcəkdir. Hələ biz gərək, biz qocalar ora lazımdır gedmək. Oğlum kəsmə. İmkan. Bir də maraqla, nə oynadı orada? Millət üçün, millətin yaşayışı üçün elə bir müsbət rolu yoxdur. Bizim xeyrimizədir. Nə qədər olsa bizim xeyrimizədir. Bütün dünya tanıdırıq ölkəmizi, millətimizi, mədəniyyətimizi. Onları örgədirik. Xeyr. Bakılı olsam iştirak edərdim, amma Ağdaşlıyam. Yox. Ancaq ki, belə xəbərim var ki, olacaq da. Çox adam gedir, mən də getmək istəyərdim, prosto çox uzağım. Evdə televizorda baxarıq sən. Çalışırıq edək bizim, bilet almaq fikrindəyik. Yox, mən vaxtım yox verəm. Gözləyirəm də mənə üçün pul gəlsin Moskvadan. Alacağım, oğlum yollayacaq mənə üçün. Mən yox, hara gedə bilmək. Qışlarım ağrıdır. Özüm operasiyadan çıxmışam, ürək operasiyasından. Gedə bilmərəm mən, yox. Amma mən bəri də bari çıxam, mən nə Avropa oynayacaq. Baxdı bax, yox, imkan yoxdur, deyək, rəis də gəldi. Yox, pul zadı yoxdur, açdı fələk.